Ort tutarken diyet ki düzgündür düzgün dönüyor yani insan var ki mesela diyet ayına meşgulü, oruç tutarak da bunu eliyor. Əm onunla da bağlı indi cavab verəcəm. Bir ə, məqamda yadıma düşmüşkəndeyim ki, Buyur. ümumiyyətlə bir qida qəbulunda çalışmaq lazımdır ki, bir çeşid qida qəbul, ə, yemək, ana yemək qəbul olsun və bir çeşid heyvan ətindən istifadə olunsun. Aha. Bəzən olur ki, müəyyən ə, toyuqdan da, böyükbaş heyvan qırmızı ətlərdən də və yaxud balıqdan da eyni vaxtda qəbul edirlər ki, bu sağlam qida hesab olunsa da, onların birlikdə qəbulu belə həzmi çətinləşdirir və bu da ağırlaşmaya səbəb olur siyamınız də var mə. Təbii ki var. Belə olan halda artıq e, orqanizm yüklənir və ürək də yükləndiyi üçün artıq həmin qidaların həzm prosesi insan orqanizminə müəyyən zərərlər vurur. Bəzən olur ki, insanlar toyda və ya xot bayramlarda deyirlər ki, qəfil ürək tutmasından getdi və ya xotda öldü. E, bunların əsas səbəbləri çox qida qəbulunu və çox çeşidli fərqli bir-birinə mal-qonşuluğu bir qırağa bir-birinə reaksiyasıdır. Onlar e, qidalar var ki, bunlar da insan orqanizmində çox e, böyük təhlükədir. E, zərər vura bilər ki, hətta ölümə qədər səbəb ola bilər. Ona görə mütləq bir çeşiddə, həttərdən bir qidada istifadə etsinlər. Və bəzən olur ki, az bir miqdarda olsa belə qarışdırsalar yenə öz zərərini verir. Ona görə buna da diqqət etsinlər və gündəlik menyular şəklində hamsını bir gündə deyil, tutaq ki, həftən iki gününü quş ətlərindən istifadə edirsə, iki gününü qırmızı ətlərdən iki günlü balıq çəkinə bu şəkildə e, fərqlilik edərək qəbul etsələr bu zaman e, həm həzm yaxşı gedər, həm də sağlamlıqlarına zərər vurmazdır. E, digər sualınız S Sualımız bu içə o e, düz izləyicimiz yazdı. Onun tutarkən diet qidalanmaq düzgündür. E, ümumiyyətlə belə deyərdik ki, e, sağlam qidalanma mütəxəssisi olaraq bir insanın davamlı və yaxud müəyyən bir vaxtı saxladığı pəhrizin dietin əleyhinə Çünki diyet dediyiniz bu xəstə insanlar üçün, müəyyən bir hər hansı xəstəliyi olan və yaxud hipertaniyadan əziyyət çəkən, şəkərli diabetdən əziyyət çəkən, mədə-bağırsaq vəzində əziyyət çəkən və digər bir xəstəlikləri olan insanlara pəhrəsiz No. Ə, müəyyən oluna bilər. Əgər sağlam insandırsa, bu balanslı şəkildə və müxtəlif çeşidli, düzgün miqdarda qidanı qəbul etməlidir. Diet dediyini bəzi insanlar deyir, çörəyi tamamilə rasionumdan çıxardıram və yaxud əti çıxardıram, əvəzinə başqa bir şey, karbohidratı çıxardıram, başqa bir şey əvəzinə gətirirəm. Bu qətiyyən yol verilməzdir. Hər bir insan orqanizmlə sağlam olması üçün gündəlik e, özünün həyati funksiyalarını yerinə yetirə bilməsi üçün müəyyən miqdarda karbohidrat, müəyyən miqdarda zülal, protein, vitamin, mineral, su e, və eyni zamanda yağlar mütləq şəkildə lazımdır Lazım. və bunları da düzgün şəkildə etmək lazımdır. Təbii ki, əgər qidalanmanı, qida rasionunu düzgün idarə edə bilmirsə, bu zaman peşəkarlardan dəstək almalıdır və peşəkarlardan dəstək alarkən də artıq onlara hər hansı bir çətin və yaxud gündəlik onun istifadə etmədiyi bir qidanı yazırlarsa, bu diyet pəhriz kimi, bu qətiyyən yol verilməzdir. Çünki ə, əksər hallarda bu gün bir çox özlərini dietoloq adlandıran, çünki peşəkar insanlar bunu etməz. Əgər bir insan bilmirsə, ona yol göstərmək olar. Amma tutaq ki, bu insanın müəyyən bəlli bir orta yaşda, deyək ki, bir 35-40 yaşında insandır, artıq çəkidən əziyyət çəkir. Ə, hər hansı bir diyet və ya dietoloqa müraciət edirsə, ömründə tutaq ki, avokado istifadə etməyibsə, sən bu ətləri çıxar, tutaq ki, zülal da ancaq toyuğu qəbul et. Yanında avokadonu qəbul et. Təbii ki, bu orqanizmə birbaşa şok vəziyyəti yarada bilər. Çünki bir insan orqanizmi 20 yaşa qədər formalaşma dövründədir və 8 yaşa qədər də formalaşdıqda hansı qidaları qəbul edibsə, o qidanı yaxşı olar ki, ömrünün axırına qədər də qəbul etsin. Buna hər bir qida Həm. və içində də elə bizim sevdiyimiz çaya da aid edirəm. Çünki bir çox insanlar indi mövzumuzdan bir az uzaq olsa da, amma tam mövzumuza aiddir ki, Bu gün son dövrlərdə profeshopların artması ilə, reklamların çoxalması ilə, seriallarda hər kəsin əlində bir kofe fincanını göstərməklə kofeni dəb halına gətirdilər. Amma Azərbaycan olaraq bizim genetik kodlarımız kofeni tanımır. Bəli. İndiki gənclərimizin də qəbul etdiyi kofelər O 3-ü birində, 5-i birində və yaxud da kofe shoplarda krem və yaxud da dadlandırıcılar olanlar kofe deyil. Bunlar sadəcə olaraq kimyavi qatqı maddələri ilə, dadlandırıcılarla hazırlanan bir içkidir ki, bu da zərərlidir. Yəni bu kimi qidaları qəbul edin. Yenə də dediyim kimi xarici meyvə tərəvəzləri yazırlar. Avokado faydalı qidadır. Amma məsələn biz avokadonu tanımırıq. Ona görə düzgün miqdarda, az az özümüz istəyiriksə bu şəkildə. Amma hər hansı bir diyetdə bunu qəbul edəciksə və yaxud da yenə də deyirəm, qoyun ətini tamamilə rasionunuzdan çıxardın, ancaq toyuğun döş ətindən daha çox belə yazırlar ki, bu da broyler toyuqlarının zərərini danışsaq artıq bizim felişimiz qətər. Ona görə diyetin əleyhinəyəm. Düzgün miqdarda balanslı keyfiyyətli sağlam qida qidalanma ən əhəmiylisidir. Təşəkkür edirəm Əzizxan.